İranın Şərqi Azərbaycan vilayətində ötən gün helikopterin qəzaya uğraması nəticəsində Prezident İbrahim Rəisinin faciəvi ölümü ilə əlaqədar ölkədə milli matəm elan olunub. Qəzada Prezident İbrahim Rəisi ilə yanaşı helikopterin göyərtəsində olan bütün sərnişinlər və ekipaj üzvləri də həlak olublar. Xarici siyasətçilər artıq İran xalqına və İbrahim Rəisinin yaxınlarına başsağlığı verirlər. Dünən mayın 19-da günortadan sonra Prezident İbrahim Rəisinin olduğu helikopterin əvvəlcə dağlıq ərazidə sərt eniş etdiyinə dair xəbərlər yayıldı. İranın dövlət mediası da Prezident və onu müşayiət edən rəsmilərin Təbriz şəhərinə uçduqları 3 hava nəqliyyat vasitəsindən göyərtəsində məhz İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və daha bir neçə dövlət xadiminin olduğu helikopterin sərt eniş etdiyini, digər 2 helikopterin isə sağ-salamat təyinat yerinə çatdığını yazmışdı. Xəbərdə helikopterin qəzaya uğradığı deyil, sərt eniş etdiyi yazılmaqla İran ictimaiyyəti sona qədər İbrahim Rəisinin və onunla birlikdə olan bütün sərnişin və ekipaj üzvlərinin sağ olduğuna ümid edirdilər. Faciənin səbəbləri barədə hələlik rəsmi məlumat verilməyib. Məlum olan odur ki, hadisə baş verən zaman həmin bölgədə qatı duman şəraiti hökm sürürmüş. Bu xəbərdən bir neçə saat sonra İranın Qızılay cəmiyyətinin rəsmiləri də hadisənin dağlıq və meşəli ərazidə baş verməsi, həmçinin bölgədə qatı dumanın olmasının axtarış xilas etmə işlərinə mane olduğunu, qəzanın yerinin müəyyənləşdirilməsində çətinliklərlə üzləşdiklərini açıqladılar. Bundan dərhal sonra aralarında Azərbaycan və Türkiyədə olmaqla bir neçə ölkə axtarış xilas etmə əməliyyatı üçün öz köməkliklərini təklif etdilər. İran rəsmilərinin Ankaranın yardım təklifini qəbul etməsi ilə axtarış xilas etmə əməliyyatına Türkiyə ordusuna aid bir ədəd akıncı pilotsuz uçuş aparatı və Kauger tipli gecə görmə imkanlarına sahib helikopter cəlb olundu. Gecə saatlarında isə akıncı puası bölgədə helikopterin qalıqları ola biləcək bir istilik mənbəyini müəyyən etdi. Bugün səhər saatlarında İran Qızıl Apera Cəmiyyətinin prezidenti Pir Hüseyn Kolivənd İbrahim Rəisinin qəzaya uğrayan helikopterinin tapıldığını təsdiqlədi. Qeyd edək ki, helikopterdə Prezident Seyid İbrahim Rəisi ilə birlikdə İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Şərqi Azərbaycan əyalətinin qubernatoru Malik Rəhməti, Təbrizin Cümə imamı Məhəmməd Əli Əl-Haşim, Prezidentin müdafiə xidmətinin rəhbəri Mehdi Müsəvi, pilotlar olmaqla ümumilikdə 9 nəfər həlak olub. Bugün artıq İranda Prezident İbrahim Rəisinin faciəvi ölümü ilə əlaqədar milli matəm elan edilib. Müntəzəm televiziya yayımı da dayandırılıb. Bir çox idman və əyləncə tədbirləri, o cümlədən futbol oyunları ləğv edilib. Rövşən Əliyev, İlman Bakuvi, Space Xəbər.